Amerika Birleşmiş Ştatlarında Demokratlar Partiyasından prezidentliyə namizəd Joe Biden prezident seçkilərində qalib gəlib. Bu barədə dünyanın nüfuzlu media quruluşları, eləcə də CNN məlumat yayıb. Bildirilib ki, Pensilvaniya ştatının nəticələri açıqlanıb və Biden Donald Trump'dan çox-çox önə keçir. Qiymətləndirmələrə əsasən, Joe Biden Pensilvaniya ştatında qalib gəlib. Namizəd seçkini qazanmaq üçün 538 seçici kollegiyası səsindən 270-ni yığmalıdır. Beləliklə indi Biden 273, Trump isə 213 seçici səsi qazanır.